Salam, hörmətli Maçlar Amaç izləyiciləri. Bu günlə sizlərə Maçlar qəsəbəsində 3 dəfə bağlarına gedən yolda 186 nömrəli marşrutun yolunda gözəl bir kupçalı evi tanış edirəm. Evimiz deməli yerləşir 1.7 çoxun içində 3 otaqlı evdir. Paket sənətli evdir. Evin altı sesi böyle böyük adam boyu patval. İstəyirsən, bak, kombidir, hansı hətta çıxıb. İki maşın rahat yerləşər həyətinə. Evimiz kürsülüdür. Onu da qeyd edəyim ki, evdə, təzə evdir. Yaşayış olmayıb evdə. Evimizin koridoru da belə. Bu da qonaq otağıdır. Qazı, suyu, işığı daimidir. Hər otaqda, koridorda kombi xətti çəkilib. Bu da evin mətbəx hissəsidir. Bu da böyük yataq otağıdır. Böyük yataq otağı. Onu da dedim ki, ev kurulqan poşa taşlandı. Bu da isə kiçik yataq otağıdır. Burada hamam otağıdır. Sanuzeydir. Onu da dedim ki, evin sənədi kupçadır. Həm evin, həm torpağın çıxarışı var. Evin tək pasportu var. Yəni paket kupçadır. Paket kupçadır, qiyməti 65.000 manat deyilir, start qiymətdir. Bizi izləməyi unutmayın, aşağıda əlaqə nömrələri var, olan əlaqə saxlayın. Bu və digər evlərin tanış olmaq üçün səhifləri baxa bilərsiniz. Oldu, sağ olun.